Ötən həftənin bazar günü verilən qiymət artımı qərarı hələ də müzakirə edilir. Bu qərarı müdafiə edənlər, əsaslandıranlarla yanaşı onu tənqid edənlər də var. İnsanlar son qiymət artımının ərzağı da bahalaşdıracağından narahatdılar. Hazırda hər kəsi eyni sual düşündürür. Bahalaşma fonunda maaş və pensiyalar artırılacaqmı? Mövzu ilə bağlı Qlobal İnfoaza danışan deputat Aqil Abbas deyib ki, baş verən bahalaşmadan sonra dövlət artıq əhalinin sosial rifahını fikirləşməlidir. Onun fikrincə, bundan sonra maaş və pensiyalar artırıla bilər. Amma bunu dəqiq deyə bilmərəm. Mənə qalsa, istər maaşlar, istərsə də təqaüdlərdə artım olmalıdır. Çünki bahalaşma əhaliyə ziyan vurmuş olur. Ziyanın qarşısını almaq üçün də maaş və pensiya mütləq artırılmalıdır. Təkcə dövlət müəssisələri deyil, özəl şirkətlər də işçilərin dolanışığını fikirləşməlidir. İqtisadçı Natiq Cəfərli deyib ki, Azərbaycanda bugünə qədər təqaüdlər artırılsa da, il ərzində maaş artımına qərar verilməyib. Düşünürəm, seçkilərdən öncə hökumətin qərarı ilə minimum əmək haqqı və maaşların artımında təqribən 5-10% arası artım gözləmək olar. Bu, həm seçkilər öncəsi atıla biləcək bir addımdır, həm də bahalaşmanı müəyyən dərəcədə kompensasiya edə bilər. Statın sonu. Mətni səsləndirdi Zahir Akif qızı. Əziz izləyicilər, xəbərlərdən məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.